Allahın elçisi sallallahu aleyhi ve sellemin evlənənlər üçün etdiyi duanı edirəm. Bərakallahu ləkə və bərakə aleykə və cəmə abeynəkümə fi xeyr. Allah Teala sizin evlinizi xeyirli, bərəkətli eləsin. Və Allah Teala sizə salih zürriyyət bəxş eləsin. Valideynlərinə sevinc olan zürriyyət. Və əgər zürriyyət, övladlar valideynlərinə tabi olarsa, imanda, itaətdə və Allah və Rəsulunun öyrətdiyi yolla yaşasalar və qiyamət günü də o zürriyyət, o övladlar valideynlərinin yanında olur. Və Allah Teala buyurur, وَالَّذ۪ينَ آمَنُوا وَاتَّبَعَتْهُمْ ذُرِّيَّتْهُمْ بِإِيمَانٍ Və iman gətirənlər və zürriyyəti imanda onlara tabi olanlar اَلْحَقْنَا بِهِمْ ذُرِّيَّتَهُمْ Biz onların zürriyyətini onlara qovuşdurarıq və əməllərindən heç nə naqisləşdirmərik. Hətta övladın əməli az olsa da iman əhlidirsə, salih əməl əhlidirsə cənnətdə valideynlərinə qovuşur. Və bu da imanın, Allaha iman etmək, Allah və Rəsuluna tabi olmağın nə qədər mühüm olduğunu bildirir. Çünki dünyadan yəni nə qədər yaşasan da yenə hər şeyi tərk edib gedəsəyik. Axır, yəni müsəlmanın vətəni cənnətdir. Və o vətəni üçün hazırlaşmalıdır. Və Allah Teala Adəm Aleyhisselamı torbaqdan yaratdı və onun da bir qabırğasından Həvvanı yaratdı. Və bu məfhumla, bu anlayışla Həvva Adəmin bir hissəsidir. Və Adəm də Həvvanın bütövüdür. Əgər belədirsə, onda o hissə bütöv olana itaətli olmalıdır. Ona tabi olmalıdır. Və bütöv olan da, hansı ki bütöv olan kişidir, o hissəyə qayğı göstərməlidir. Çünki onun bir hissəsidir. Əgər beli olarsa, Allah Teala'nın yaratdığı fitrət üzərə Allahın yaratdığı kimi yaşayarlarsa, ailədə xoşbəxtlik olur. Və Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, sizin ən xeyirliniz əhli üçün, ailəsi üçün xeyirli olandır. Və mən də sizin içərinizdə ailəm üçün, əhlim üçün ən xeyirli olanıyam. Və bu ilə aydın olur ki, bir kişinin xeyirli olması onun ailəsinə xeyir göstərməsi ilədir. Ailəsinə qarşı xeyirli olması ilədir. Ailəsinə dini öyrətmək, ailədə namaza diqqət eləmək və digər məsələlər, yemək, içmək və s. Və əgər bir kişi ailədə xeyirli deyilsə, çöldə bayırda xeyirlidirsə, çayxanada çay pulu verir, restoranda hesab verir və s. Yəni, xeyirlilik kənarda görsənsə də, əsl xeyirli ailəsi üçün xeyirli olandır. Və insan ailəsinə xeyirli deyilsə, həqiqi xeyir əhli sayılmır. Və qadın haqqında da Allah Rasulü sallallahu aleyhi ve sellemin çox sayılı hədisləri var ki, qadının xoşbəxtliyi ərinə itaətdə olmasını bildirir. Və deyir ki, Allah Rasulü sallallahu aleyhi ve sellem sizə cənnət əhlindən olan qadınlarınızı xəbər verinmi? O qadın ki, qəzəblənərsə və ya ona qarşı pislik olunarsa və ya əri ona qəzəblənərsə, ərinin əlindən tutar və deyər ki, gözümə yuxu getməz, sən məndən razı olmadıqca.
Başqa hədisdə Allah Rasulü sallallahu əleyhi və səlləm buyurur ki, qadın Allahın haqqını vermiş olmaz, ərinin haqqını vermədikcə. Bu, bir mənalı qaydadır. Bu, Allah Teala'nın kainətdə qoyduğu qaydadır. Əgər xoşbəxtlik istəyirsə, qadın ərinə itaətli olmalıdır. Və kişi də qadına qayğı göstərməlidir. Necə ki, bayaq deyildi, qadın kişidən bir istədir, kişi də onun bütövüdür. Yəni, kişi başa düşməlidir ki, qadın onun köləsi deyil. Yəni, xidmətçisi deyil. Ondan bir istədir. Ona qayğı göstərməlidir. Və onun məsuliyyətini daşımalıdır. Və bu, Allah Teala'nın yaratdığı yaradılışdır. Əgər bu yaradılış qaydası ilə yaşasalar, nizam pozulmur, xoşbəxtlik olur. Necə ki, Allah Teala yaradıb, balıqlar dənizdə, suda üzür, quşlar göydə uçur, köçəli quşlar filan vaxtı köçürlər, filan vaxtı qayıdırlar və yaxud da şir meşədə ovuqlayır, qoyun mal qara isə otlayır, süd verir. Bunlar Allahın qoyduğu qayda qanundur. Allahın yaratdığı fitrətdən çıxmırlar. Yüz illər və min illərdir. Günəş dəqiqliyi ilə eyni yerdə çıxır, batır. Və düşünsək ki, Allah Teala'nın bu yaratdıqları dəyişsə, günəşin çıxması, batması və yaxud da günəş biraz yaxınlaşsa və ya biraz uzaqlaşsa, hansı ki, məktəbdə də bunu tədris olaraq keçirirlər ki, nələr baş verər. Və həmçinin şirli ovlamağa tərk edib inək kimi ot isə və yaxud da inəklər aslanlar kimi ovlasa, yəni yaradılış dəyişsə, nizam pozulur. Və bir qadın və bir kişi də Allah Teala'nın onu yaratmış olduğu o yaradılışdan çıxmağa çalışarsa, nizam pozulur. Və xoşbəxtlik əldə olunur. Xoşbəxtlik əldə olunması üçün mütləq və mütləq Allah Teala'nın o yaratdığı o fitrət, o yaradılışla yaşamaq lazımdır. Ki, verir insan, Allah yaradıb ki, yalnız Allah'a ibadət eləsin. Görürsən, insan daşa, qayaya, qəbirə ibadət eləyir. Yaradılanlardan nəsə olur. Və Allah Teala bu kainatda canlıları yaradıb və hər birisi də Allah Teala'nın yaratdığı bu yaradılışla cərəyan edir. Heyvanlar, quşlar, günəş, ay, ulduzlar, külək, yağış və bu yaradılanlar içərisində yaradılışdan, bu fitrətdən çıxmağa çalışan yeganə məxluq insandır. Ki, Allah Teala yaratdığı fitrətdən çıxır. Allah yaradıb ki, yalnız özünə ibadət eləsin, görsən Allahdan qeyrisinə ibadət eləyir. Allahdan qeyrisinin qarşısında əyilir. Qulluğu, ibadəti Allahdan qeyri məxluqata yönəldir. Və həmçinin evdə, ailədə də Allah Teala yaradıb Ər-ricalu qavvamun alə-nisə. Kişilər qadınlar üzərində himayədardırlar. Allah belə yaradıb. Lakin görsən, bəzi qadınlar bu yaradılışdan çıxmaq istəyir, azad olmaq istəyir. Lakin sonunda yenə də özünü etiraf edir ki, bir xoşbəxtlik, səadət əldə edə bilməmişdir. Çünki bu Allahın qanunudur. Səadət, xoşbəxtlik yalnız Allah Teala'nın qoyduğu qanunlar əsasında yaşamaqdadır. Əgər ailə xoşbəxtliyi istəyirsə, ailədə Allah Teala'nın qoyduğu qanunlar Allah elçisi sallallahu əleyhi və səlləmin dedikləri yerinə yetirilməlidir. Və həmçinin bir kənddə, bir cəmiyyətdə, bir bölgədə xoşbəxtlik, hüzur istəyirsə, onda Allah və Rasulunun bizə bildirdiyi şəriətlərində o gözəl İslam dininin qayda-qanunlarına uyğun şəkildə yaşanması lazımdır. Və Allah Teala'dan istəyirəm ki, Allah Teala yeni evlənənləri xoşbəxt eləsin və onlar üçün, ümumiyyətlə bütün müsəlmanlar üçün salih, itaətli olan övladlar nəsib etsin.
Allah razı olsun. Əziz qardaşlarım, hər birinizi salamlayıram. Assalamu alaykum ve rahmetullahi ve barakatuh. Və sonra evlənən gəncləri təbrik edirəm. Allah subhanahu taala istəyirəm ki, Allah subhanahu taala onların bu evliliyinə xeyir və bərəkət versin. Və evlilikdə nə kimi xeyirlər varsa onlar üçün yazsın. Və Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin evlənən gənclərə etdiyi duanı mən də onlar üçün edirəm. Barakallahu lekuma və baraka aleykuma və cəmə beynəkuma fi xeyir. Və evlilik bilirsiniz, insan üçün nemətdir. Və xüsusən də gənclərə aiddir. Və insan evlənəndə dininin yarısını tamamlayır. Necə ki Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki: "İzə təzəvvəcəl abd fəqad istəkmələ nisfuddin." Qul evlənərsə dininin yarısını tamamlayır, qalan yarısını da qoy Allahdan qorxsun. Və bu məclis də elhamdülillah Allaha həmd olsun, Allahın razı qaldığı bir məclisdir, çünki haramlardan, münkərlərdən uzaqdır. Ona görə məclislərin böyük təsiri var insana, insanların ağıllarına. O cəhətdən də hər bir müsəlman çalışmalıdır ki, məclislərində, məclisləri xeyirli olsun, məclislərində münkərlər olmasın. Çünki məclisin böyük təsiri var. Məhz o cəhətdən Peyğəmbərimiz sallallahu əleyhi və səlləm tövsiyə edir ki, insan oturub durduğu insanlara baxmalıdır və kişi deyir, dostunun dinindədir. Kişi dostunun dinindədir. Və bəzi məclislər var ki, görürsən, orada münkərlər çox olur. Ümumiyyətlə, məclislərdə bəzən dünyavi söhbətlər, qeybət, yəni kim hansı sahədə bacarır, o sahədə daha çox münkərlər, günahlar edir. Vəzifə sahibləri siyasətdən danışır, ticarətçilər alverdən danışır, başqa şəxslər başqa şeydən danışır. Amma çalışmaq lazımdır ki, məclislərdə Allah çox zikr olunsun. Nə qədər Allah zikr olunarsa, o qədər məclis xeyirli və bərəkətli olar. O cəhətdən də Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin məşhur bir hədisi var. Bəlkə də o hədisi heç vaxt eşitməmisiniz. Hədis silsilə sahiyyədə keçir. Məclis haqqındadır. Möminin 6 dənə məclisi haqqındadır. O hədis haqqında danışacağım. Allah nəbisi sallallahu əleyhi və səlləm buyurur ki, "Sittu məclisil mümin daminun aləllah." Möminin 6 məclisi var ki, möminin oturduğu 6 məclis var ki, Allah zəmanət verir. Allah subhanahu və teala zəmanət verir. O məclisdən qalxanda, əgər o məclisdə ölsün, cənnətə girəcəksən. O məclisdən qalxsın, qayıtsın. Ya böyük əcrlə qayıdacaqsan, ya da böyük bir ruzi ilə qayıdacaqsan. Allah təala səni ruziləndirəcək, ruzi ilə səni kifayətləndirəcək. Və o məclislərdən birincisi, məsciddə cəmaat namazında iştirak eləməkdir. İkincisi xəstə ziyarətidir, üçüncüsü cənazədir, dördüncüsü insanın evində olması və beşincisi ədalətli imama, rəhbərə nəsiyyət eləmək və yaxud da nədəsə çəkindirmək, altıncısı da cihad məclisidir. Birincisi məscid, məsciddə cəmaat namazında iştirak eləmək. Məscid Allahın evlərindən bir evdir. Hər bir təqva əhlinin Təqva əhlinin getdiyi yerdir. Yer üzərində ən əfzəli yerdir məscid. Yer üzərində ən xeyirli yerlər məscidlərdir. Allaha ən sevimli yerlər məscidlərdir. Və insanlar orada namazlarını qılırlar. Və mömin üçün də ən əzəmətli yer məclis, məsciddə oturduğu bir məclisdir. Və insanın, möminin qəlbi məscidlərə bağlı qaldıqca əcri, mükafatı da artır. Hətta Allah subhanahu və teala qiyamət günü kölgələndirdiyi 7 qisim insanlardan da biri qəlbi məscidlərə bağlı olan şəxsdir. Və ikinci məclis xəstə ziyarətidir. Və xəstə ziyarətə bilirsiniz, müsəlmanın üzərində olan haqlarından biridir. Və kim bir müsəlmanı sabah gedib ziyarət edərsə xəstəni, axşama kimi 70 min mələk onun üçün dua eləyər. Axşam ziyarət edərsə səhərə qədər 70 min mələk onun üçün dua eləyər. Çox təəssüflər olsun ki, bugün nələrə bir zamanda yaşayırıq ki, insanlar, müsəlmanlar bu şeylərdə görsən həddi aşıblar,
Və bu şeyləri, bu haqları zay ediblər. Və heç kim heç kimlə maraqlanmır. Heç kim heç kimin halını soruşmur. İtirib axtarmır. Və bu da problemdir. Yəni, müsəlmanlar üzərlərinə düşən haqları zay edirlər. Ona görə də bilmək lazımdır ki, xəstə ziyarətində olmaq yönünə bu da fəzilət var. Və üçüncü cənazədir. Və cənazə namazında da həmçinin böyük savab var. Kim cənazə namazını qılarsa olsun, bir əzəmətli dağ boyda savab var, Uhud dağı boyda. Əgər iştirak edərsə, iki Uhud dağı boyda əcir var. Və insan bu məclisdə ölərsə cənnətə gedər. Əgər oradan qayıdarsa, böyük əcirlə, mükafatla qayıdar. Həmçinin Allah təala onun ruhusuna, ruzi ilə təmin eləyər. Və dördüncüsü, insan evində oturması. Burada söhbət nədən gedir? İnsan evində insanlara şəri toxunmasın deyə oturarsa və yaxud da insanların ona şəri toxunmasın deyə çölə çıxmazsa, evində oturarsa, belə halda bu əcri qazanar. Ümumiyyətlə, müsəlman çalışmalıdır ki, başqa müsəlmanlar onun dilindən və əlindən əziyyət görməsin. Başqa müsəlmanlar onun dilindən və əlindən salamat qalsınlar. Nə dilindən əziyyət görməsinlər, nə də əlindən əziyyət görməsinlər. Və bu, insanı Allaha yaxınlaşdıran ən böyük əməllərdən biridir. Müsəlman dilini qoruması vacibdir. Və insanın da evində bu məqsədlə oturması, insanlardan ona şər toxunmasın və yaxud da onun insanlara şər toxunmasın deyə bu məqsədlə oturarsa, bu fəzilətə nail olar. Və beşinci də, adil imama, ədalətli rəhbərə nəsiyyət etmək və yaxud nədəsə çəkindirmək. Və bilirsiniz, rəhbərlərə itayət vacibdir. Allah subhanahu wa ta'ala və Rasulun əmirlərindən biridir və onların da heybətini qorumaq da vacibdir. Və bizim şəriətin əsaslarındandır bu məsələ. Ona görə müsəlman da çalışmalıdır ki, bu şeylərə diqqət eləsin. Və burada qəsd olunan nədir? Və insan ədalətli imama hər hansı bir tövsiyə edərsə və yaxud da onu nədənsə çəkindirərsə, yəni onda olan yalanı təsdiqləmədən və yaxud da zülümünə yardım etmədən bu şeyləri edərsə və onun ədalətli rəhbərlə tövsiyə etdiyi, oturduğu bir məclis də ən xeyirli məclisdir, onu Allaha yaxınlaşdıran əməllərdəndir. Və beşincisi də Allah yolunda cihad etmək. Təbii ki, Allah yolunda cihad İslamın ən uca zirvəsidir və ən böyük cihad insanın nəfsi ilə etdiyi cihaddır. Haramlara qarşı etdiyi cihaddır. Nəfsini haramlardan qoruması, saxlaması və sonra elmlə etdiyi cihaddır. Bidətlərə qarşı, asilələrə qarşı, Quran sünnəni müdafiə eləyərək və sonra da döyüş cihadıdır, ən əfsəl cihad. Və bu məclislər ən xeyirli məclislərdir, möminin 6 dənə məclisi və əgər mömin çalışmalıdır ki, ümumiyyətlə, mömin bütün məclislərinə diqqət eləsin, bütün məclislərinə diqqət göstərsin, oturduğu məclislərində də çalışsın ki, daima Allah zikr edilsin və o məclislərdə hədd aşılmasın, asilələr edilməsin və günahlar edilməsin. Və əlhəmdülillah ki, qardaşımızın da evladına etdiyi bu məclis, toy məclisi, xeyirli bir məclisdir, münkərlərdən uzaq. Ola bilər, bəzi insanlara qəribə gəlsin, lakin əlhəmdülillah, Quran sünnənin tələb etdiyi məclis də budur. Allah sizə bərəkət versin, qardaşın dəvətinə icabət etmişsiniz. Allah subhanətələ, hər kəsin qapısında belə xeyir işlər nəsib etsin və məclisimizdə bizim dəyərli, qiymətli elm tələbələrimiz var. İnşallah ki, onlar da qardaşları faydalandıracaq. Elm əhli, ümumiyyətlə bilirsiniz, qardaşlar, elm əhli, alimlər peyğəmbərlərin varisləridir və alimlərin, elm əhlinin qədir qiymətini bilmək lazımdır. Alimlər, elm əhli şəhərlərin nurudur, kəndlərin, məntəqələrin nurudur. İnsanların yollarını işıqlandırır, onları hidayətə yönəldir, onlara pislə yaxşını ayırd etməyi göstərir. Ona görə elm əhlinin qədir qiymətini bilmək lazımdır. Məclisimizdə də bizim dəyərli qiymətli qardaşlarımız var. İnşallah ki, onlar da sizi faydalandıracaq. Allah bərəkət versin və
Bir daha Allah Subhanahu taala qardaşın evliliyinə xeyir və bərəkət versin. Allah razı olsun. Mən də ilk olaraq qardaşların qardaşımızı təbriklədiyi kimi mən də qardaşımızı təbrik edirəm. Bizə ki Peyğəmbər sallallahu alayhi və sallam təbrik edərdi. Barakallahu lekə və bərəkə əleykə və cəmə beynəkumə fi xeyr. Allah təala sizin bu izdivacınızı xeyirli, bərəkətli və bütün xeyirləri bərəkətli, bərəkəti bu sizin izdivacınıza nəsib etsin. Və bundan sonra qısa bir xatırlatmaq etmək istəyirəm. Yəni hər birimizin ehtiyacı olan xoşbəxtlik haqqında. Yəni həqiqətən xoşbəxtlik hər bir bəşərin arzuladığı və həmçinin hər bir insanın məqsədi və hər bir kəsin tələb etdiyi və hər bir insanın ona nail olması üçün, ona çatması üçün səy göstərdiyi bir şeydir. Əgər insanların halını fikirləşsək və onların fikirlərinə baxsaq, rəylərinə baxsaq, görərik ki, xoşbəxtliyin nail olma yollarını şəriətin bizə göstərmədiyi və başqa yerlərdə, müxtəlif yerlərdə axtarırlar. Və bu baxımdan da yəni hər bir insan yəni xoşbəxtlik axtarır. Və eləsi var ki, xoşbəxtliyi şanda, şöhrətdə axtarır. Eləsi var xoşbəxtliyi rəislikdə axtarır. Eləsi var xoşbəxtliyi pulda, malda axtarır. Eləsi var da xoşbəxtliyi əyləncədə axtarır. Lakin bunların heç biri əsl xoşbəxtlik deyil. Əgər biz baxsaq, görsək ki, əsl xoşbəxtlik hardadır, kitabımıza müraciət eləsək və görərik ki, həqiqi xoşbəxtlik yəni Allahın bizə göstərdiyindədir. Buna biz nəyə görə yəqin olaraq deyirik? Çünki Allah Teala Qur'an-ı Kerimdə buyurur ki, فَمَنِ اتَّبَيَ هُدَيَ فَلَا يَدِلُّ وَلَا يَشْقَى. Yəni, kim mənim bu doğru yoluma tabi olarsa, nə bu dünyada azmaz, nə də ki, yəni bədbəxt olmaz. Nə bu dünyada azmaz, nə də ki, ahirətdə bədbəxt olmaz. Və həmçinin Allah Teala Peyğəmbər sallallahu aleyhi və səlləmə xitab eləyərək buyurur ki, mə ənzəlnə aleykəl Qur'anə li təşqa. Biz Qur'anı səni bədbəxt etmək üçün göndərmədik. Biz Qur'anı səni bədbəxt etmək üçün göndərmədik. Əks təqdirdə biz Qur'anı səni xoşbəxt etmək üçün göndərdik. Və bilməliyik ki, xoşbəxtlik Allahın əlindədir. Yəni, qul bu xoşbəxtliyə yalnız Allaha itaət etməklə nail ola bilər. Çünki insan əgər nəfsinin xoşbəxt olmasını bu yoldan başqa bir yollarda axtararsa, vallahi ki, o xoşbəxtlik yox, əks olaraq bədbəxtliyi tapacaq. Çünki buna biz nəyə görə yəqin olaraq deyirik? Allah Teala Qur'an-ı Kerimdə həmçinin buyurur ki, Mən əmilə salihən min zəkəril əvunsə və huvə mu'minun fələnuhiyyənəhu həyatan tayyibə. Hər hansı bir kişi və yaxud qadın iman gətirdiği halda salih əməl işləyərsə, biz onu dünya həyatında xoş həyat içərisində yaşadarıq. Alimlər deyirlər ki, o xoş həyat gəlmir axırlıqdır. Fikir verin, iman gətirdikdən Allah təala şərt qoyur. Hər hansı bir kişi və yaxud qadın iman gətirdiği halda salih əməl işləyərsə. Yəni insanın yəni imanla yanaşı bu dünyada xoşbəxt olması və eyniliklə ahirətdə xoşbəxtliyi imanla yanaşı salih əməllərdir. Salih əməldir. Və buna görə Allah Teala çox yerlərdə buyurur ki, fəstəbiqul xeyrat. Xeyir işlərdə bir-birinizdən ötüşün. Və həmçinin başqa ayədə buyurur ki, və səri ilə məqfirətun min rabbikum və cənnətin ərduhə səməvət vəl ard. Uiddət lil muttəqin. Yəni, Rəbbinizdən bağışlanma və həmçinin göylər və yerlər gələr olan cənnət üçün tələsin. O, Allahdan qorxanlar üçün yəni hazırlanıbdır. Ona görə sən bilməlisən ki, yəni hər bir şey Allahın əlində olduğu kimi və həmçinin xoşbəxtlik də Allahın əlindədir. Sənin izzətin, şərəfin, yəni hər bir şeyin yəni Allahın əlindədir. O da sənin
yəni imanına bağlıdır. Əgər sən həqiqətən iman əhlindən olsan və həqiqətən buna riayət eləsən, sən xoşbəxtlərdən olasan. Çünki xoşbəxtlik qaydasının əsası və həmçinin xoşbəxtliyin dövr elədiyi yer, yəni insanın Allaha iman gətirməsindədir. Yəni insanın yəni Allaha iman gətirməsindədir ki, yəni Allahın yaradan olaraq, Rəbb olaraq qəbul etməsində və həmçinin idarə edərək, idarə etməsində, verən olmasında, bir şeyə mane olmasında, hər bir şeydə insan bilməlidir ki, yəni Allah da ona verən. Çünki yəni insanın xoşbəxtliyi yəni onun imanındadır. Necə ki bayaq zikr etdik ki, "Mən əmilə salihən min zəkərin əv unsə və huvə müminun fələnuhiyyənəhu həyatan tayyibə." Hər hansı bir kişi iman gətirdiyi halda salih əməl işləyərsə, biz onun dünya həyatında xoş həyat içərisində yaşadarıq. Və buna görə müsəlman daimi xoşbəxtlik içərisində olmaq istəyirsə, o imanı dadmalıdır. O imanı, o iman ləzzətini dadmalıdır. Ona görə Şeyx İslam İbn Teymiyyə rahimehullah deyir ki, yəni insanın xoşbəxtliyi Allaha və onun Rasulunda iman gətirməsindədir. Yəni Allaha və Rasuluna iman gətirməsi bütün xoşbəxtliyi cəm edən bir şeydir. Bir insanın Allaha və Rasuluna iman gətirməsi özündə bütün xoşbəxtliyi cəm edir. Və həmçinin o imandır ki, onu xoşbəxt əhlindən edir. Əgər insandan o iman ayrılarsa, o bədbəxtlərdən olar. Ona görə bilinməsi lazımdır ki, iman nədir? İman ləzzətdir. İman cənnətdir. İman, yəni möminin bu dünyada tələsdiyi bir şeydir. Gələk insan, yəni müsəlman və ya hər hansı bir insan, yəni imana tələsməlidir. Çünki, yəni dünyada bir cənnət var. Necə ki, İbn Teymiyyə rahimehullah deyir ki, dünyada bir cənnət var. Kim o dünyadakı cənnətə daxil olmazsa, girməzsə, ahirətə daxil ola bilməz. O da deyir ki, nədir? O da iman cənnətidir. O da iman ləzzətidir, iman şirinliğidir. Baxın, Peyğəmbər sallallahu aleyhi və səlləm Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, "Cü'lət qurratə ayni fi salət." Bu hədisin əvvəlində Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, mənə iki şey sevdirildi. İki şey sevdirildi. Ətir və qadınlar. Qadınlar və yaxdakı ətir. Ancaq deyir ki, mənim göz bəbəyim namazda edildi. Mənim göz bəbəyim, yəni sevincim namazda edildi. Yəni buradan da dəlil çıxır ki, bir insana qadınlar ətir sevdirilə və yaxud dünya sevdirilə bilər. Amma onun sevinci orada tapılmır. Onun sevinci hardadır? Onun sevinci namazda. Yəni, onun sevinci imanda, onun sevinci buradadır. Görürsən, bəzən insan gün ərzində çox əməllər eləyəndə elə bir növ insana elə bir his gəlir ki, çıxsın sinəsini döyüsün sevincindən. O imanın şirinliğinə görədir. O ki, günaha düşürsən, yer tapmırsan. Yəni, yer üzərində, o boyda yer üzərində, yəni sən sıxılırsan. Niyə? Çünki köksün daralıb. Buna da Allah təala vəd verir. وَمَنْ اَعْرَضَ اَنْ ذِكْرِ فَاِنَّ لَهُ مَعِيشَةً دَنْكَنْ فَنَحْشُرُهُ يَوْمَ الْقِيَامَةِ اَعْمَنْ Kim məni anmaqdan, mənim zikrimdən üz döndərərsə, biz onun yaşayışını, güzaranını dar edərik. Və hətta qiyamət günü o, kör həşrə olar. Və deyər ki, ya Rabbi, mən dünyadaykən görürdüm. Yəni, sən bilin məni ahirətdə nə üçün kör həşr edirsən? Və Allah təala deyər ki, bizim dəlillərimiz, ayələrimiz sənə gəldi, sən onları unutdun. Elə bir ki, gəldi, sənə çatdı, sən bilə-bilə unutdun. Bilməməzliyə vurdun, görməməzliyə saldın. Bugünkü gündə də biz səni cəza olaraq, çünki əməl nədir? Yəni, mükafat əməlin cinsinə gəlir. Əl-cəzə min cinsil əməl. Mükafat əməlin cinsinə. Biz də cəzə olaraq sənin o gözlərini ora nisbətdə kör etdik. Ora nisbətdə gözlərini kör etdik. Çox uzatmaq istəmirəm. Əlhəmdülillah, burada qardaşlarımız var yenə də danışası. Allah sizlərdən razı olsun. Allah bərəkət versin bu məclisin sahiblərinə, həmçinin onlara təşəkkür edirəm. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, insanlara təşəkkür eləməyən Allaha şükür etməz.
Həqiqətən, həmçinin onu da deyim ki, xoşbəxtliyin ünvanı da yəni bir tərəfdən götürsək, yəni necə ki alimlər gətirdilər ki, üç şeydədir. Nemət verildiyi zaman o nemətə şükür etmək və həmçinin müsibətə düşdüyü zaman səbir və eyniliklə insanın günaha düşdüyü zaman istiğfar eləməsi. Yəni nemət də vallahi nemətlər içərisində ən üstün nemət İslam nemətidir. Yəni ən üstün nemət nemətlər içərisində İslam nemətidir, iman nemətidir. Və ona görə də görürsən ki, bizdən əvvəlkilər, hətta yahudilər belə Əl-yəvmə əkməltü ləkum dinəkum və ətməmtü aleykum ni'məti və rədiq ləkum l-İsləmə dinən bu ayənin haqqında bu ayə nazil olunan onlar dedilər ki, bu ayə əgər bizə nazil olsaydı, biz o günü bayrama çevirərdik. Bu, sizin dininizin üstün olmasını, fəzilətli olmasını bildirir. İnnə dinə ində Allah l-İsləm və Allah qatında da qəbul olunan din İslam. Ona görə bir gün bizə bu neymət verilibsə, biz bu neyməti qorumalıyıq. Vallahi neymətlər Əli radiyallahu anh demişkən davamiyyətli deyil. Əgər sən o neyməti qorumasan, o iman neymətini, ləzzətini qorumasan, elə bilmə ki, o neymət səndə daimi qalacaq. Ona şükür o neyməti qorumaqdır. Alimlər nəyə görə o şükürə hafiz adı veriblər? Çünki Allah Teala Qur'an-ı Kerimdə deyir ki, لَاِنْ شَكَرْتُمْ لَاَزِيدَنَّكُمْ Əgər şükür etsəniz, artıraraq. Bir şey, birinci qorunulur, sonra artır. Birinci qorunulur, sonra artır. Və buna görə alimlər şükürə nə adı veriblər? Hafiz. Necə ki, Qur'an əzbərliyənə hafiz deyilir, Qur'anı qoruduğu üçün və eynilikdə də şükür edənə hafiz deyilir. Ona görə də yəni, ən böyük qorunması şeylər nədir? İman. Əgər bu yoxdursa, yəni bizim xoşbəxtliyimiz də yoxdur. Nə bu dünyada, nə ahirətdə. Ona görə də Allah Teala'dan istəyirəm bir daha yəni bu toyiyyələrindən razı olsun. Onlara təşəkkür edirəm. Bir daha qardaşı təbrik edirəm. Subhanəkə Allahümə və bihəmdik və əşhədu əllə iləhə nəstəğfirkə və tövbə iləyik. Əziz və dəyərli məclis iştirakçıları, əziz qardaşlar, əziz qonaqlar, hər birinizi ucu olan Allahın salamı ilə salamlayıram. Əs-səlamu aleykum və rahmetullah. Sonra isə yeni evlənənləri təbrik edirəm. Mənə Peyğəmbər sallallahu aleyhi ve sellem mübarək sözləri ilə Barakallahu lək və barakə aleyk və cəmə beynəkümə fi xayr. Allah subhanə və teala sizin bu evlinizi xeyirli bərəşətli eləsin. Allah subhanə və teala sizi xeyir üzərinə cəm etsin. Və həqiqətən də bu məclis Allahın halalları üzərinə qurulmuş bir məclisdir. Və evlilik də Allah subhanə və teala'nın və həmsə Peyğəmbər sallallahu aleyhi ve selləmin bizə qoyub getdiyi bir yoldur və Allah Azəvə Gəllənin bizə olan bir əmridir. Və hər bir insan, hər bir müsəlman çalışmalıdır ki, bu nimətin qarşılığını yəni şükürlə verdiyi zaman çalışsın ki, onu Allahın halalları üzərində qursun. Və evlilik də Allahın insana verdiyi bir nimətdir. Və buna görə biz hamı şükür edirik. Lakin şükürdə insanlar fərqlidir. Kimisə bu şükürü nankörlüqlə, kimisə bu şükürü asiliklə qarşılayır, günahlarla qarşılayır. Lakin əsl şükür odur ki, insan Allah tərəfindən ona nemət gələndə o neməti Allahın sevi və razı qaldığı şeylər üzərinə xərcləyir. Və evlilik də bizə olan bir nemətdir. Ona görə bu neməti Nemət üçün bu məclisi qurduğumuz zaman çalışmalıyıq ki, halallar üzərinə qurulsun, haramlardan uzaq olsun. Çünki nə qədər belə olarsa, bir o qədər Allah bu əməldən, bu məclisdən razı qalar. Və ona görə də çox uzatmaq istəmirəm. Mən də bir az öncə qardaşımızın sonda toxunduğu bir məsələyə toxunmaq istəyirəm. Səadətin ünvanı barəsində, necə ki, İbn-i Qeym Rahimullah buyurur ki, Səadətin ünvanı üç şeydən ibarətdir. Onlardan birincisi odur ki, insana neymət veriləndə şükür eləyər. Və ikincisi isə başına müsibət gələndə səbr edər. Və sonuncusu isə, üçüncüsü isə günah etdiyi zaman Allahdan istiğfar diləyər. Və həqiqətən də necə ki, İbn-i Qeym Rahimullah buyurur, bu üç şey quldan Allahın bəndəsindən ayrılmaz olan bir şeydir. Və həm bu dünyada, həmsinə axirətdə səadətliyə, xoşbəxtliyə çatmağının bir ünvanı da əsasıdır. Nemət veriləndə şükür edər, başına müsibət gələndə səbr eləyər
və günah eləyəndə Allahdan bağışlanma diləyər. Və şükür böyük ibadətlərdəndir. Hansı ki, insan ona verilən həm dünyəvi, həm də dini nemətlərə görə Allaha çoxlu şükür eləməlidir. Həm iman neməti olsun, həm İslam neməti, həm əmin-amanlıq neməti, həm sağlamlıq neməti. İnsan nə qədər şükür edərsə, necə ki, Allah subhanahu wa ta'ala buyurduğu kimi artırar. وَاِذْ تَأَذَّنَ رَبُّكُمْ لَاِنْ شَكَرْتُمْ لَاَزِيدَنَّكُمْ Rəbbiniz dedi ki, əgər şükür etsəniz, artıraram. وَلَاِنْ كَفَرْتُمْ اِنَّ عَذَابِ لَشَدِيدٌ Yox, əgər verilənə qarşı nankörlük eləsəniz, bilin ki, Allahın əzabı şiddətlidir, mənim əzabım şiddətlidir. Və ona görə insan ona nemət gəldiyi zaman həmişə o nemətdən razı qalmalı və buna görə Allaha şükür eləməli və nemət gəldiyi zaman onu Allahın sevib və razı qaldığı şeyləri xərcləməli və Allah subhanahu wa ta'ala insana mini nemət veribsə, onu çalışmalı ki, yalnız halallar, mübah şeylər üzərində sərf etsin, o şeylər üzərində işlətsin. Çünki nemətə qarşı edilən həqiqi şükür bundan ibarətdir. Yox, əgər insan ona nemət gəldiyi zaman dillə şükür edib, lakin sonradan başqa Allahın sevib və razı qalmadığı əməlləri yerinə yetirirsə, bu insan həqiqi şükür edənlərdən sayılmır. Və həqiqi şükür odur ki, insan nemət ona gələndə etiraf edir ki, bu nemət Allah tərəfindən gəlib və bunu iqrar edir və ona verilən nemətlər barəsində danışır, insanlara bunu bildirir və həmçinin o neməti Allahın sevib və razı qaldığı şeylərə xərcləyir. Bu insan həqiqi şükür edən insan sayılır. Və ikinci məsələ isə necə ki, İbn-i Qayyim Rahimullah buyurur, onun başına gələn müsibətlərə səbr eləməsi də saadətin ünvanındandır. İnsanın başına müsibət gəldiyi zaman səbr edir və beləcə ən uca məqamlara, ən uca dərəcələrə nail olur. Həqiqətən də səbrin dində yeri məqamı böyükdür. Səbir, yəni o da ki, insan Allah barəsində həmişə gözəl zəndə olur və Allahın bölgüsündən razı olur və bu yalnız imanında möhkəm və qəza və qədərə, Allahın hökmlərinə, qoyduğu təqdirə razı qalmış və buna tamamilə boyun əymiş insanlarda hasil olur. Həqiqətən, səbrin dində məqamı böyükdür. Çünki insan hər bir halında başına müsibət gəldiyi zaman həmişə Allah barəsində zənnə gözəl olsun. Heç vaxt deməsin ki, niyə görə bu müsibət mənim başıma gəldi? Axı, mən buna haqq eləmirəm. İnsanlar var ki, məndən daha azğındılar. O müsibət bunların başına gəlməlidir. Niyə görə belə oldu? Xeyr. Allah subhanahu wa ta'alanın, necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bir hədisində buyurur ki, bu bir qaydadır. Sənin üçün yazılan müsibət, əgər sənə yazılıbsa, səndən yan keçə bilməz. Əgər o şey sənə yazılmayıbsa, heç vaxt da sənə toxuna bilməz. Hətta insanlar, cinlər, bütün toplum bir araya gəlsə də belə. Əgər yazılıbsa, bu başıma gələcək. Yox, əgər yazılmayıbsa, kim neynir eləsin, o müsibət heç vaxt da sənə toxuna bilməz. Çünki Allah subhanahu wa ta'ala bunu sənəcə təqdir eləməyib. Deməli, başıma gələn müsibət həm öz əməllərimizə görə də, etdiklərimizə görə də, həmçində bu bizim üçün yazılmış bir təqdirdir. İnsan bundan razı qalmalıdır, həmişə Allah haqqında zənni gözəl olmalıdır. Bu məsələ mühüm məsələlərdən Allah barəsində gözəl zəndi olmaq. İnsan düşünməlidir ki, Allah Azza və Cəllə bu imtihanla məni sınağa çəkir, məni yoxlayır və ki, dərəcəm qalxsın və həmçinin də ola bilsin ki, bu müsibətlə, bu imtihanla mənim günahlarım bağışlansın. Və həmişə Allah barəsində gözəl zəndi olmalıdır və fikirləşməlidir ki, başıma gələn hər bir müsibətdə bir hikmət var. Və ona görə də nəzəşə Allah subhanahu wa ta'ala buyurur ayət-i kərimədə mə əsabə min musibətin illə bi idnillə. Başınıza gələn hər bir müsibət Allahın izniləndir, Allahın icazəsiləndir. Və mən yu'min billəh yəhdi qəlbəh. Kim Allaha iman gətirəsə, Allah subhanahu wa ta'ala onun qəlbini doğruya və düzgünə yönəldər. Və Əl-Qamə rahimuhullah müsibət barəsində buyurur ki, müsibət odur ki, bir kişinin başına müsibət gəlir, sonra isə bilir ki, bu Allah tərəfindəndir. Artıq biləndə ki, bu Allah tərəfindəndir, sonra isə başlayır razı qalmağa və artıq təslim olur. Sakitləşməyə başlayır. Ona görə insan onun başına müsibət gələndə bilməlidir ki, bu onun bir təqdiridir və
razı qalarsa nə gözəl, razı qalmalıdır və həmçinin də bunun qabağında sakit durmalıdır. Və sonuncu məsələ isə istighfar məsələsidir. Günahdan bağışlanma diləmək və həqiqətən də bu böyük məsələlərdən biridir. Necə ki, Peyğəmbər sallallahu bir hədisində buyurur ki, tövbə xoş olsun insanın halına ki, o insan qiyamət günü səhifəsində çoxlu istighfarlar tapacaq. Çoxlu Allahdan bağışlanma diləmələr tapacaq. Və həqiqətən də istighfarın böyük təsirləri var. Həm insanın dünyasına, həmsinə axirətinə böyük xeyirləri var. Hansı ki, bu xeyirləri saysaq bəlkə qurtarmaz. Necə ki, Allah Subhanə və Teala dünyəvi səmərələr haqqında Quran-ı Kərimdə danışanda buyurur ki, فَقُلْتُ اسْتَغْفِرُوا رَبَّكُمْ اِنَّهُ كَانَ غَفَّارًا Dedim ki, Rəbbinizdən bağışlanma diliyin. Həqiqətən də o çox bağışlayandı. وَيُرْسِلِ السَّمَا عَلَيْكُمْ مِدْرَارًا Və sizin üçün göydən bul-bul yağış indirər. وَيُمْدِدُكُمْ بِأَنْوَالِ وَبَنِينَ وَيَجْعَلْ لَكُمْ جَنَّاتِ وَيَجْعَلْ لَكُمْ أَنْهَارًا Allah Subhanə və Teala sizə çoxlu mal dövlət, oğul, uşaq və həmsinə sizə bağ-baxçalar və həmsinə sizə çaylar verər. Bu istighfarın dünyəvi faydalarındandır. Yağışın yağması, həmsində oğul uşağın artması, mal dövlətin çoxalması və s. belə axır. İstighfar hər bir şeyin başıdır. Ona görə insan istər çətinə düşdüyü zaman Allahdan istighfar diləyərsə, əlbəttə ki, Allahı xatırlayarsa və Allah Subhanə və Teala onun üçün bir çıxış yolu göstərər və istighfar həqiqətən də dilə ağır olmayan ən yüngün kəlmələrdən biridir. İnsan çalışmalı ki, dilinə yalnız bununla yaş eləsin, istər minikdə olsun, istər piyada olsun və s. Bəlağı hər bir halında Allah istighfar eləməli, əstəğfurullah və ətub iləyə və yaxud əstəğfurullah. Ona görə də bu məsələ mühüm məsələlərdəndir və bu üç məsələni özündə cəm eləyən hədislərdən biri də deməli, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Arba'un mən künnə fiyhi bənəllahu ləhu beytən fil cənnə. Kimdə əgər bu dörd xislət cəm olarsa, Allah subhanə və teala onun üçün cənnəti bir ev tikər. Allah Rasulullah sallallahu aleyhi ve sellem buyurur ki, kimin işinin başı əvvəli lə iləhə illallah olarsa və ikincisi onun başına müsibət gələndə deyərsə ki, innə lilləh və innə iləyhə raciun. Biz hamımız Allah tərəfindən gəlmişik və Allaha qayıdacaq və ona dönəcəyik. Üçüncü məsələ isə ona nemət veriləndə əgər desə ki, əlhamdülillah, Allaha həmd olsun. Və dördüncü məsələ isə və idə ədnəbə zənbən günah işlədiyi zaman deyər ki, əstəğfurullah. Allahdan istighfar diləyirəm, Allahdan bağışlanma diləyirəm. Peyğəmbər sallallahu aleyhi ve sellem ki, kimdə əgər bu dörd şey cəm olarsa, Allah subhanahu wa ta'ala onun üçün cənnətdə bir ev tikər. Və başda da təbii ki, Allah Rasulullah sallallahu aleyhi ve sellem imanı gətirdi. Necə ki, qardaş az öncə qeyd elədi ki, ən böyük nemətlərdən biri iman nemətidir, insana verilmiş nemətlərdən biri. Və sonra isə digər nemətlərdən biri insana verilmiş əmnəmanlıq nemətidir ki, insan rahatlıqla öz ölkəsində, öz şəhərində yaşayır. Bu da böyük nemətlərdəndir. İnsan buna görə Allaha həmişə şükür eləməlidir. Və sonda isə Allahdan deyəm ki, Allah Subhanahu wa Taala bu evliyi xeyirli, bərəkətli eləsin. Və elhamdülillah digər qardaşlarımız da var fayda vermək istəyən. Subhanak Allahu ve hamdika eşhedü en la ilaha illa ente estağfiruke ve etûbü ileyk. Elhamdülillahi rabbil alamin. Ve bihi nestaîn. Ves-salatu ves-selamu ala rasulillahil amin. Ve ala alihi ve ashabihi ve tabi'in ve etbâihim bi ihsan ila yevmiddin. Amma ba'd. Mən də təbrikələr qoşuram. Şükran qardaşımı təbrik edirəm. Peyğəmbər sallallahu əleyhi və səlləmin məşhur duasını edərək Bərakallahu ləkə və bərakə aleykə və cəmə beynəkumə fi xeyr. Allah sənin bu evliliyini mübarək etsin və bu evliliyinə bərəkət versin və sizi xeyr üzərində birləşdirsin. Əlhəmdülillah, məndən öncə müəllimlər mühüm məsələlərə toxundular, xoşbəxtçilikdən danışdılar. Və bu da təbiidir ki, biz toyda sevinin içərisindəyik və hər bir kəs burada qardaşımız üçün, evlərinlər üçün xoşbəxtçilik arzulayır. Və dua ilə yanaşı həmişə
gərək xoşbəxtçiliyin səbəblərindən də danışaq ki, məqsəd hasıl olsun. Çünki əvvəlindən toylarda daima xoşbəxtçilik arzu olunub, dua edilib, lakin qabaqla xoşbəxtçilikdən danışılmayıb. Bayaq müəllimlər qeyd etdiyi kimi xoşbəxtçilik bəzi yerlərdə axtarılıb, hansı ki, o xoşbəxtçiliyin əsli deyil. Bəli, səbəblərdən deyil, lakin əsl səbəb, yəni bildiyimiz kimi dinimizdir. Və ona görə mən də istəyərdim ki, xoşbəxtçilik haqqında əlavə edeyim, mövzudan qırağa çıxmayım. Umumən baxsa, xoşbəxtçiliyin səbəbləri əsas iki şeyə qayıdır. İki yerə qayıdır. Birinci, dini səbəblərdir. İkincisi isə dünyavi səbəbdir. Və insan daima dini və dünyavi səbəblərdən yapışmalıdır ki, xoşbəxt olsun. Və bu da əbəs yerə deyil, çünki Allah Subhanahu hikməti ilə hər şeyi səbəbə bağlayır. Və hamı da məşhurdur ki, ruzi səbəblə gəlir. Heç kim deməz ki, hətta ən elimsiz müsəlman belə deməz ki, insan evində oturursun, ruzi elə gəlsin. Hamı ittifaq edir ki, ruzi səbəblə olur, gərək çıxasan. Təbii ki, Allah Subhanahu taala qadirdir. Bəzi salihlərə səbəbsiz ruzi verib, verir, qiyamətə qədər də verəcək. Lakin əksəriyyət baxımından uca Allah səbəblə səbəbə bağlayıb. Və dediyimiz kimi, əsas səbəb dini səbəbdir, sonra isə dünyavi səbəblər. Və bu haqda Şeyh Səidin məşhur təfsir alimlərindən olan böyük alimlərdəndir. Xoşbəxtçiliyin, yəni 20 faydalı səbəbi gətmişdir öz balaca risaləsində və bunu son həyatında yazmışdır və orada bir çox mühüm səbəblərə toxunmuşdur. Və orada Şeyh Səidi Rəhməhullah ən birinci, yəni iman gətirmək və salih əməl işləmək yəni buyurur. Necə ki, bayaq da bu ayədə keçdi, məndən qabaq qeyd elədilər. Mən əmlə salihə min zəkəril əvqunsə və hu müminun fələnuhiyyənəhu həyətən tayyibə və lənəcziyənəhum əcrahum bi əhsəni mə kənu yəmələun. Mömin olaraq salih əməl edən kişi və qadınlara əlbəttə gözəl həyət bəxş edəcək və etdikləri ən yaxşı əməllərə görə onları mütləq mükafatlandıracaq. Təfsirçilər deyir ki, gözəl həyət bəxş edəcək yanı bu dünyada, ahirətdə isə ən gözəl mükafatlandıracaq. Yəni, bu da dini səbəbdir. Bu da dini səbəbdir və buradan alimlər qeyd edir ki, insan yəni imanı və salih əməli miqdarında xoşbəxtçiliyə nail olur. Bir insanın nə qədər imanı çox olarsa və nə qədər əməlləri, salih əməlləri çox olarsa, bir o qədər də yəni xoşbəxt olar. Təbii ki, imanla salih əməl yanaşı gələndə iman burada təsdiq, sonra rahatçılıq və boyun əymək mənasındadır. Yəni, insan iman gətirərək salih əməl etməsi, yəni Allaha boyun əyərək, Allahın əmridir deyə, Allahdan mükafat umara salih əməllər işləməz. Bir əməl nə vaxt salih olur? O zaman ki, ixlas və Peyğəmbərə tabiəsizlik üzərində edilsin. Və həmçinin də insan onu Allahı sevərək təzimlə edərsə və o zaman həmin əməl salih olur. Və bu əməllər də Allah Subhanahu taalanı sevib razı qaldığı əməllərdir. Bunlar da vaciblər və müstəhəblərdir. Həmçində bura daxildir haramlardan, günahlardan çəkinmək. Çünki insan günahlardan çəkinmədikcə əməlləri tam salih olur, imanı tam kamil olur. Və bu başlıca səbəbdir iman.
və həmsə iman deyəndə imanın axırını yada düşür. Allaha iman və Allaha iman bildiyiniz kimi Allahın öz işlərində, rubiyyətində, yaratmasında, ruzi verməsində və s. təhləşdirməkdir. Sonra uluhiyyətində, yəni qul öz ibadətində tək Allaha ibadət etməsidir və həmçində Allahın ad və sifətlərini təhləşdirməsidir. Bu, imanın əsas dayağıdır. Sonra gəlir, yəni ahirətə iman, mələklərə iman, peyğəmbərlərə, kitablara, qəza və qədərə. Yəni, bu imanın rükunları ilə insan salih əməl işləməsi ilə neynir, saadətə nail olur. Və həmçinin yəni, səbəblərdən, yəni mühüm səbəblərdən gələk biz dünyavi səbəbləri də qeyd edək, dini səbəblərlə yanaşı. Bir hədisə gəlmişdir ki, Arba'un minə səadə, dörd şey saadətin, xoşbəxtliyin əlamətindəndir. Buyurur ki, Peyğəmbər s.ə.v. Əl-mərətü salihə vəl-məskənul vasi vəl-cəru salihu vəl-mərkəbul həni. Salihə qadın, geniş ev, məskən, salih qonşu, yəni yaxşı qonşu və rahat minik. Bu dörd şey, yəni xoşbəxtliyin səbəblərindəndir və bu da dünyavi səbəblərdən. Dünyavi səbəblərdən. Və burada əlhəmdə böyük məclisə qardaş, yəni xoşbəxtliyi üçün böyük addım atıb salihə qadınla evlənməsi ilə və bu gözəl məclisi qurması ilə və yəni yerinə düşər ki, biz burada səbəblərdə nəyə qeyd edək? Daimi tövbid dərslərində də deyilir, qeyd edilir ki, səbəblərə bağlanmaq olmaz. Baxmayaraq ki, bir şey səbəbdir, lakin səbəblərdə gərək sənə fayda verməsini istəyirsənsə, gərək bağlanmayasın səbəbə. Necə? Yəni, unutmayasan səbəbə. Unutmayasan ki, bunu Allah verir. Allahı unutmayasan. Allahı unutmaq səbəbdə necə olur? Deməli, hər bir şeyə nail olanda istər xoşbəxtliyin səbəbi olsun, istər digər, yəni nemətlər olsun, dünyavi səbəblər olsun, nail olduqda daima etiqad etməlisən ki, bunun təsir edən Allahdır. Yəni xoşbəxtliyin səbəbi salihə qadın dedik, geniş ev dedik, rahat minik, qonşu. Lakin bunu səbəb edən Allahdır. Bunun təsiri Allahın əlindədir. Və sən gərək Allahdan istəyəsən, etiqad edəsən, ümid edəsən ki, Allah bunun vasitəsini səni xoşbəxt edəsən. Allah bunun vasitəsini səni xoşbəxt edəsən. Həmçinin burada digər qeyd ondan ibarət ki, mühüm, ilk başlanğıcında da etiqad etmək kifayət elədir. Gərək mütəmadi olaraq insan bu etiqadda olsun. Belə ki, misal çəkək, yəni bir insanın rahat miniyi varsa, və o miniyi alanda etiqad eləsə, ki, bunu Allahdır təsir verən, bunun rahatçılığı, insana xoşbəxtlik verən, bu minik mənə Allahın izni ilə fayda verir. O etiqadla alır və kifayətlənsə, yenə nə olacaq? Onun əleyhinə çevrilir. Niyə? Çünki Allahın unudacaq, bağlanacaq səbəbə. Demək, nimət əlində olduğun müddətcə sən daima qəlb Allaha bağlı olmalı. Daima ümid içərisində, daima dua istəmək ki, yəni Allah subhanahu taala onu sənə faydalı etsin. Bir dəfə başlığında niyyət eləmək kifayət eləmir. Daima əlimizdə hansı səbəb varsa, daima etiqad edin, bunu təsir verən Allah. Allah istədiyi vaxt onun təsirini götürə bilər. Yəni, ona görə görsənə bir insana tutaq ki, övladı gəlir dünyaya, sevdir. Yəni, orada Allahı unutsa, yəni o övlad neynir, ona faydasız olur. Allahı unutsa. Lakin, yəni Allahı unutmasa, yəni, adətən çox vaxt nə olur? Xeyirli olur. Və xoşbəxtlik evlilikdə ən böyük səbəblərindən biri, yəni uca Allah
buyurur ki, yəni onların arasında sevgi və mərhəmət salmasıdır. Ən böyük xoşbəxtlik və rahatçılıqdır bu. Və Allah Subhanahu taala bunu öz qüdrətinə dəlalət kimi gətirir. Necə ki buyurur: "Və min ayati an xalaqa lakum min anfusikum azvacan litaskunu ilayha." Ünsiyyətdə rahatlıq tapasınız deyə sizin özünüzdən zövcələr yaratması. "Və cəala beynəkum məvəddətən və rəhmə." Və sizin aranızda mərhəmmət və sevgi salması onun dəlillərindəndir. Və burada uca Allah "Liyəskunu ileyhə" yəni ünsiyyətdə rahatlıq tapasınız. Burada da alimlər deyir ki, bu rahatçılıq, sükunət, bunun misli tayı bərabəri yoxdur. Hətta insan öz valideynindən belə bu rahatçılığı ala bilməz. Yəni öz, yəni zövcəsi ilə olan ünsiyyətdə rahatlıqdan üstün heç nə yoxdur. Və Allah Subhanahu taala bunu öz dəlillərindən adlandırıb. Qudrətinə dəlalətdir bu. Və daima nemətlərdə biz Allah Subhanahu taalanın qudrətinə şahid olmalıyıq. Və insan nə vaxt şahid olur? O zaman ki fikirləşəndə. Bax, niyə bizə nemətlər adiləşib? Niyə evlilik neməti əksəriyyətə adiləşib? Niyə insanlar bu rahatçılığın qədrini bilmir? Niyə başqa yerdə axtarırlar? Əlində nemət ola-ola başqa yerdə axtarırlar. Səbəb hara qayıdır? Elmsizliyə, fikirləşməməyə, düşünməməyə. Və Quran da ki, hidayətdir, bizi hidayətə yönəldir. Və doğru düşünməyə, şükür etməyə yönəldir. Və burada Allah Subhanahu taala rahatçılıq verməsi ünsiyyətdə dedi ki, yəni böyük dəlillərindəndir. Bax, bu da fikirləşəndən sonra insan yəni şahid olur ki, həqiqətən insan necə ola bilər ki, yəni belə bir rahatçılığa nail olsun? Yəni Allah Subhanahu taala necə də nöqsansızdır. Yəni birinci insan nə deyir? Subhanallah. Həqiqətən Allah paş nöqsansızdır və sonra deyir: "Elhamdülillah, həmd Allah'a məxsusdur." Bütün nemətlərdə bu var. Allah həm təriflər edir və sonra deyir ki, la ilahə illallah. Bütün nimətlərdə başa düşür ki, Allah da ibadətə layiq. Allah. Yəni, düşün ki, bir usta gətirmişsən, memar gətirmişsən, sənə gözəl ev dikir. Evin hər şeyin düzəldib, çıxıb, pulunla vermişsən, gedib. Və sən o evdən istifadə etdikcə, baxsan ki, hər şey yerli yerində nə qədər fayda verir. Pəncərələrin açılması, bağlanması və s. Hara baxsan, faydadır. Deyirsən, bu usta nə gözəl bunu fikirləşib, nə yaxşı bunu fikirləşib, nə faydalı edib bunu. Belə-belə fikirləşsən və nə deyirsən, deyirsən, halal olsun ustaya, verdiyin pul halal olsun. Başlasan qiymətləndirmək, başlasan tərifləmək, oturduğun məclisdə ondan danışsan. Bəs necə ola bilər ki, insan bu boyda kainatı və yaşadığı halı fikirləşməsin. Öz insan, öz bədənindəki əlamətləri, Allahın qüdrət nişanələri fikirləşir. Necə deməsin ki, Subhanallah, Allah paş nöqsansızdır, əlləri necə yaradı, baş barmaq bu olmasaydı, dörd barmaq heç nəyə lazım idi, işləyə bilməzdi insan. Necə beş barmağın beşini də bir eləməyib Allah, burada da hikmətli deyil. Necə insan fikirləşdiksə, görər ki, Subhanallah, Subhanallah, yəni Allah nə qədər nöqsansız, başlayacaq sonra tərifləməyə. Həm sana eləməyə Allah Subhanallah. Və sonra başa düşəcək ki, Allahdan başqa ibadətə layiq məbud yoxdur. Mən məhz Allaha ibadət eləməliyim. Bu qədər nemətləri verən Allahdırsa, hər şey yerli yerində edirsə, hər şey ədalətli edirsə, necə biz ona ibadət eləməyik? Necə ona sevməyik? Necə məsələn, qurban kəsəndə sırf Allah üçün kəsməyik? İstəyəndə hər şeyimizdə Allaha yönəlməyik? Və ona görə bütün nemətlərdə insan və bunun şahidi ola bilər. Lakin gərək ki, insan yəni kəskin baxsın. Görsən ki, insanların nəzəri müxtəlifdir. 2-3 eyni şəxs bir yerə baxır, hərəsi bir şey görür. Eləsi var, diqqətlə görür, diqqət elədiyinə görə görür, digəri isə onu görmür. Niyə? Çünki diqqət elədir. Və biz də gərək diqqət eləyək. Yəni, bugünkü mövzu da ora gəlib çıxır ki, yəni əlimizdə olan nemətlərdən biri də
evlilik nemətidir. Evlilik nemətində Allahın böyük nişanələri var, qüdrəti var, diqqət olunması gərəkən yerlər var və Allah subhanət Allah'ın burada nöqsansızdır, tərifə layiqdir və ibadətə layiqdir. Buna görə bu şeylər bizi ibadətə yönətməlidir. Bütün nə ki nemətlər var, yəni bizi ibadətə yönətməlidir. Və həmçinin yəni səbr eləmək də mühümdir. Yəni daima sevinç içərisində olmaq mümkün deyil. İnsanın başına müsibətlər gəlir. Mümkün deyil qaçmaq. Bu Allah Subhanahu taalanın yazdığı qanunlardandır. Bu da ona görədir ki, yəni insanlar dünyaya bağlanmasın, axirətə bağlansın və burada da səbr eləmək lazımdır. Yəni biz insanlara deyə bilmərik daimi sevinç içərisində ol. Lakin deyə bilər ki, daima rahat ol. Rahat ol. Yəni, mömin o kəsdir ki, onun qəlbi Allahın zikri ilə rahatlıq tapır. Allahı anmaqla rahatlıq tapır. Ona görə hətta müsibət anında belə, yəni insan iman gətiribsə, onu rahat olur. Necə ki, ayədə gəlib ki, Mə əsabə min musibətin illə bi idmillə. O mən yutmin billəhi yəhdi qalbə. Wallahu bi kulli şeyin alim. Allahın izni olmadan heç kəsə bir müsibət üz verə bilməz. Kim Allaha iman gətirərsə, Allah onun qəlbini haqqa yönəldər. Allah hər şeyə, hər şeyi biləndir. Və burada kim Allaha iman gətirərsə, alimlər deyir ki, yəni iman gətirərsə ki, bu müsibət Allahın izni ilə baş verir. Yer üzərində nə müsibət baş verirsə, Allahın izni ilə baş verir. Həmsi iman gətirərsə ki, yəni Allah səbr eləməlidir, səbrinə görə mükafat var, Allah onun qəlbini haqqı yönəlir və o nəticədə rahat olur. Və onun görə sonda Şeyx İslam bin Teymiyyənin sözü ilə bitirmək istəyirəm ki, yəni Şeyx İslam bin Teymiyyə də böyük alimlərdəndir, məşhur alimlərdəndir və o da yəni insanın uğurla xoşbəxtliyin yəni iki yerə qayıtdığını deyir. Necə ki, buyurur ki, əslində qəlbin iki yöndən Allaha möhtacdığı var. Yəni qəlb bildiyimiz kimi, insanın xoşbəxt olduğu yer qəlbdir. Yəni, qəlbi ilə insan xoşbəxt olur. Hətta insan bədəni ilə sevinç tapsa belə, qəlb narahatsa xoşbəxt ola bilir. Yəni, buna çox misal çəkmək olar, vaxt yoxdur. Buyurur ki, birinci möhtaclığı Allaha ibadət etməsinə olan möhtaclığıdır. Çünki bu, onun əsas yaradış qayəsidir. Necə ki, Uca Allah buyurmuşdur ki, وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونَ Mən cinləri və insanları yalnız mənə ibadət etmək üçün yaratdım. Bəzi alimlər demişlər ki, təfsirdə, yəni, mən ona görə yaratmışam ki, yalnız mənim əmrlərimi yerinə yetirib qadağanlarımdan çəkinsinlər. Yəni, ikinci möhtaclığı isə Allahın köməyinə və ona təvəkkül etməsinə olan möhtaclığı. Bu isə onun əsas qayəsini çatdıran vəsilədir. Yəni, çünki yəni dünyavi səbəblər evlilikdir, gözəl məskən, geniş məskəndir, rahat minikdir. Hamısı bunlar nədir? İnsanın ibadəti üçün, Allaha üz tutması üçündür. Və bu belədirsə əgər Allah belə yaradırsa, necə Allahı unutmaq olar? Yəni belə olan təqdirdə, yəni biz necə ki ayədədir ki, İyyəkə nəbudu və İyyəkə nəstəyin. Biz yalnız sənə ibadət edirik, yalnız səndən kömək edirik. Alimlər deyir ki, yalnız sənə ibadət edirik, yalnız səndən kömək edirik, yalnız həm ibadətimiz üçün, həm də ibadətimizə vəsilə olan yəni səbəblər üçün. Və bizə minik lazımdır, evlənməyimiz lazımdır, ev lazımdır, hamısı ibadətimiz üçün bunlar bizə lazımdır. Və bunun üçün biz Allahdan kömək edirik. Ona görə hər iki tərəfdən də Allaha ehtiyacımız var. Həm ibadət üçün, bu da dini səbəblərdir. Həm də dünyavi səbəblər üçün. Bu da dini səbəblərə çatmaq üçün dünyavi səbəblər. Və dini və dünyavi səbəblər də nə üçündür? Axirətdəki nemətlərə çatmaq üçün. Əgər axirətdəki böyük nemətə nail olmaq istəyirsə, saadətə nail olmaq istəyirsə, mütləq dini və dünyadakı səbəblərdən yapışmalısan. Yəni, bu da ancaq Allahdan istəməklə olur. Sonra buyurur ki, odur ki, qəlb Rəbbini ibadət edib, onu sevib, ona üz tutmadıqsa islah olmaz, qurtulmaz, ləzzət tapmaz, xoşbəxt olmaz, təmizlənməz, sakitləşməz və rahatlatmaz. Hətta o məxluqların ləzzət tapdığı hər bir şeyə nail olsa belə yenə rahat olmaz, sakitləşməz. Çünki qəlb fitrətən, yaradılışcan
öz Rəbbinə möhtazdır və gözəl şəkildə dinlədiyiniz üçün təşəkkür edirəm və Allah subhanahu taala hər kəsə belə xeyirli məclislər nəsib eləsin, subaylara nəsib eləsin, salihə gözə nəsib eləsin, evlənmək nəsib eləsin. Və sallallahu ala nəbinə Muhammed və alə alihi və sahbihi və sallam.